Mən onu ilk dəfə görəndə çox qorxdum. Amma günlər keçdikcə daha yaxın olduq. Çünki o hər gün məni əzləyir və qeydimə qalırdı. Bəzən dəcəllik edib onu incidirdim. Amma o heç vaxt qayğısını üstümdən əskik etməzdi. Universitetə daxil olarkən ən çox sevinənlərdən biri o idi. Bugünə qədər bütün uğurlarımın arxasında məhz onun əməyi durur. Biz hər birimiz sizə borcluyuq.